Azərbaycanda qadınların üzləşdiyi problemləri əgər biz sıra nömrəsinə görə düşsək, açıqı heç birini birinci və ya axırıncı sıraya düzə bilmərik. Çünki bütün problemləri çox ciddi səviyyədədir. Məsələn, təhsil səviyyəsi kişilərə nisbətən daha aşağıdır. Erkən nikahlar ən böyük problemlərdən biridir. Eyni zamanda iqtisadi azadlığa çatımlılıq ən çətin qadınlardadır. Çünki bu da qaynaqlanır ondan ki, təhsil aşağı olduğuna görə qadınların iş tapmaq imkanları daha da çətinləşir. Üstəgəl Dövlət Statistika Komitəsinin öz verdiyi rəsmi məlumata əsasən, kişilər qadınlardan 2 dəfə çox maaş alırlar. Yəni, qadınlar daha az maaş alır və eyni zamanda yüksək vəzifələrin də əksəriyyətini kişilər tutduğu üçün qadınların iqtisadi çatımlığı aşağı düşür və bundan da bir sıra başqa problemlər doğur. Yəni, məişət zorakılığı, cinsi zorakılıq, iqtisadi zorakılıq və digər hallar. Yəni, qadınlar zorakılığa məruz qaldığı hallarda zorakı şəxsdən qurtula bilmirlər, çünki iqtisadi azadlıqları yoxdur, gedəcək yerləri yoxdur və ya iş tapıb öz övladlarını və özünü dolandırmaq imkanı yoxdur. Eyni zamanda, hətta iqtisadi azadlıqları olsa belə, hüquqi cəhətdən bir sıra problemlər var. Yəni, qanunvericilik qadınları zorakılıqdan qorumaq üçün təkmil deyil və onlara bir sıra bürokratik problemlər yaradılır. Mühafizə orderi əldə eləyəndə, polislə dialogda olanda və ya cinsi zorakılıqla bağlı prokurorluğa müraciət eləyəndə və s. Və bu təkcə yetkin qadınlarda yox, həm də azyaşlı qızlarda problemdir. Həm cinsi zorakılıq məsələsi, həm erkən nikah. Yəni, açıqı sadalasaq, həddən artıq çox problem var. Məişət zorakılığı əsasən ondan qaynaqlanır ki, kişilər onların belə deyim də qanunvericiliyin, polisin, hüquq-mühafizə orqanlarının onlara verdiyi arxayınlıqdan bu zorakılığı tətbiq edirlər. Çünki onlar bilirlər ki, zorakılıq etdikləri qadınlar onlardan hər cəhətdən asılıdır. Yəni statistikalara əsasən məişət zorakılığının 81% qurbanı qadınlardır. Bir hissəsi də azyaşlı uşaqlardır. Yəni əksər hallarda zorakılıqdan qadınlar əziyyət çəkir. Bəs nəyə görə məhz qadınlar? Birinci, onları dəstəkləyən ailələri yoxdur ki, zorakılıqdan qurtulub onu yəni başqa yerə gedə bilsinlər. Bu da təbii ki, kişiləri daha arxayın vəziyyətə gətirir. İkincisi, iqtisadi cəhətdən problem var ki, onlar yeni iş tapa bilmirlər və s. Yəni, kişidən iqtisadi cəhətdən asılıdırlar və çox vaxtda Azərbaycanda ailələrə belə təlqin olunur ki, evləndinizə dərhal uşağın dünyaya gəlməlidir və qadın artıq boşanmağa qərar verəndə onun ən azı 2 uşağı olur və o uşaqları da necəsə dolandırmaq lazımdır və çox ciddi problemlər var məhz aliment əldə eləməkdə. Yəni, qadın məhkəmələrdə sürünməlidir, o kişidən o pulu alana qədər əziyyət çəkməlidir ki, alimentin minimal məbləği də çox aşağı səviyyədədir və kişilər də çox vaxt qeyri-rəsmi iş yerlərində işlədikləri üçün real maaş göstərmirlər və alimentdən qurtula bilirlər. Digər bir məsələ odur ki, hətta maddi vəziyyəti yüksək olan qadınlar belə kişilərdən qurtulmaqda çətinlik çəkirlər. Çünki patriarxal dəyərlər kişiləri inandırıb ki, yaxşı kişinin arvadı onu tərk eləməz və sən məndən boşana bilməzsən. Yəni, bu bir ego məsələsinə çevrilir və qadınlar bəzən boşanmağa gələndə məhkəmə qabağında öldürülür və ya ayrılandan 1 il sonra öldürülür. Hətta sığınacağa yerləşdirilən qadın var idi ki, onun 1 ildən sonra başını kəsmişdi, keçmiş həyat yoldaşı və yaxud da ayrılırlar, amma qadın işlədiyi üçün bu kişinin, belə deyim də, dırnaq içində desə, qeyrətinə necəsə toxunmuş kimi hiss eləyir və yenə də onu təqib eləyir. Yəni, qadınlar zorakılıqdan hətta ayrılandan sonra da qurtula bilmirlər. Və eyni zamanda da qanunvericilik həmin kişini cəzalandırmaqda tələsmir. Məsələn, bizdə İstanbul Konvensiyası qəbul olunmuyub. Ona görə də zorakılıq halı baş verəndə qadın qurtulmağa çalışır. Əslində isə qanunvericilik kişini təcrid eləməlidir. Qadın evdə qalmalıdır. Kişi yerləşdirilməlidir müəyyən reabilitasiya mərkəzlərinə, yaxud cinayəti ağırdırsa cəza çəkmə müəssisələrinə yerləşdirilməlidir və islah olunmalıdır. Amma bizdə elədir ki, qadın özünə yer axtarır. Halbuki kişi isə çox rahat şəkildə isti evində oturur və zorakılıq ağırlaşdırıcı hal deyil və qadın qətillərində də, yəni gender əsaslı bir qətil ağırlaşdırıcı hal sayılmır və çox vaxt kişilər namus üstə adını qoyaraq cəzanın azaldılmasına da nail ola bilirlər. Ona görə onlar kifayət qədər arxayındılar və həmçində arxayındılar ki, hətta həbsə düşsələr belə həmin qadının haqqında hansısa neqativ bir söz işlədərək, güya namusunu təmizlədim deyərək həbsxanada və cəmiyyətdə də hörmət sahibi ola bilərlər. Ona görə də kişilərin hər cəhətdən əli qolu açıq vəziyyətdədir. Zorakılığa görə əgər bu ilk zorakılıqdırsa, cəmi 500 manat, 1000 manat uzağı cərimə düşür. Mühafizə orderini icra hakimiyyətləri vermək istəmir və təbii ki, bütün bunları belə kompleks toplayanda kişilər yəni olduqca rahatdılar və öz gücündən niyə də istifadə eləməsinlər? Çünki onlara bu gücü cəmiyyət və qanunvericilik verir.
Mühafizə orderi iki cür ola bilir. Qısa müddətli ola bilər, bir aylıq və uzun müddətli ola bilər, 6 aylıq, bir illik ola bilər. Və mühafizə orderinin verən səlahiyyətli orqan icra hakimiyyətləridir. Əslində burada bir sıra problemlər var. Çünki qeyri-rəsmi limitlər qoyulur ki, il ərzində mühafizə orderi qadınlara verilməsin. Çünki hesab olunur ki, qadınlar əgər öyrəşsələr mühafizə orderi almaq, onda bütün zorakılığa məruz qalan qadınlar axışacaqlar icra hakimiyyətlərinə özlərinin qorunmağını tələb eləyəcəklər və bu da təbii ki, hökumətə sərf eləmir. Və onu da qeyd edeyim ki, mühafizə orderinin rüsumunu da 10 dəfə qaldırıblar. Düşünün ki, 1 illik mühafizə orderinin məhkəmə rüsumu əvvəllər 10 manat idisə, indi 100 manatdır. Və bu da işləməyən qadın üçün, hətta işləyən qadın üçün belə çox böyük məbləğdir. Nəzərə alanda ki, insanlar cəmi 400-500 manat maaş alır, onun da 100-ünü məhkəməyə verməyi təbii ki, istəmir. Və burada problem yaranır. Amma əgər bu mexanizm operativ olsa, 24 saat ərzində qadın mühafizə orderi ilə təmin olunsa, artıq həmin kişinin ona yaxınlaşması qadağan olunacaq və o gəlib qapını döyəndə, həmin qadını təqib eləyəndə, qadın dərhal polisə şikayət eləyə bilər və kişi mühafizə orderinin tələblərini pozduğu üçün həbs oluna bilər, cəzalana bilər və onun üçün ağırlaşdırıcı hallar tətbiq oluna bilər ki, əgər o hansısa artıq zorakılığa göstəribsə, həm də mühafizə orderinin qaydasını pozub deyə ona cəza tətbiq oluna bilər. Amma təəssüf ki, bunun praktikada işlədiyini görmürük. Əslində, bir neçə qaynar xətt var. Ailə Qadın Uşaq Komitəsinin 860 nömrəli qaynar xətti var. Düzdür, bu qaynar xətt də təkmil deyil. Təsəvvür eləyin ki, qaynar xətt həftənin yalnız iş günləri işləyir. 6 bazar günü döyülsəniz, zəng eləyəcəyiniz bir nömrə olmur. Amma yenə də, yəni yoxdansa yaxşıdır. 860-a müraciət eləmək olar. Eyni zamanda prokurorluğun qaynar xətti var. Ora müraciət eləmək olar. Polisə müraciət eləməkdə heç vaxt çəkinməsinlər, yəni utanmasınlar ki, nə bilim, qadın polisə getdi və ya ərini, uşaqların atasını şikayət elədi. Cinayət olan hər bir halda şikayət eləmək lazımdır və zorakılıq cinayətdir. Yəni, cəmiyyətdə adətən düşünülür ki, əşi, mənim xalam da döyülüb, nənəm də döyülüb, biz hamımız belə dözmüşük, amma xeyr, belə bir şey yoxdur və bu zənciri, dözüm zəncirini qırmaq lazımdır. Və bəzən qadınlar düşünür ki, uşaqlarımı atasız qoymayım deyə dözməliyəm, amma əmin olsunlar ki, o uşaqlar böyüyəndə o qadına təşəkkür eləyəcəklər ki, yaxşı ki, sən zorakı mühitdən bizi qurtardın. Çünki ailədə zorakılıq varsa, o uşağın psixologiyasına çox ağır ziyan vurur və onlar gələcəkdə travmalı böyüyürlər və qız uşaqları bu mühitdə böyüyübsə, onların belə deyim də, partnyor seçimində də problem yaranır, gələcəkdə bu zorakılıq davam edir. Yox, əgər oğlan uşaqlarıdırsa, onlar atanın rol modelini götürə bilirlər bəzən və özləri də böyüyüb zorakı ola bilirlər. Yəni, uşaqlar o mühitdə qalacaqsa, onlar heç vaxt çox sağ ol deməyəcəklər ki, sağ ol ki, məni bu mühitdə yaşatdın. Əksinə, qurtulmaq həm də uşaqlar üçün vacib olan bir şeydir. Ona görə də, əgər uşaqları düşünürlərsə, birinci növbədə qurtulmağı seçsinlər və sığınacaqlara da müraciət eləmək olar. Bir neçə təşəbbüs qrupu var. Ayna təşəbbüs qrupu var, qadın üçün adlı təşəbbüs qrupu var. Instagramda Ayna Help və ya qadın üçün yazılsa, onlar tapa bilərlər. Onların qaynar xəttinə də müraciət eləmək olar. Eyni zamanda bizi də sosial şəbəkələrdən tapıb yaza bilərlər. Əsas odur ki, hər hansı bir hərəkətə keçsinlər və o da mümkün olmursa, gizlincə pul toplayıb, nə vaxtsa harasa xilas olmağı, başqa şəhərə köçməyi filan da düşünürlər. Bilərlər. Yetər ki, iqtisadi azadlıqlarını təmin eləməyə çalışsınlar, gizli də olsa və nə vaxtsa bu mühitdən qurtulmalı plan kimi özləri üçün saxlasınlar. Yəni, heç bir halda dözməyi və gözləməyi seçməsinlər. Çünki dəfələrlə biz öldürülən qadınların hekayəsini oxumuşuq və məlum olub ki, o bir neçə dəfə qaçmaq istəyib, amma ailəsi barışdırıb geri göndərib və yaxud oğlan tərəf yalvarıb və o bağışlayıb onu. Yəni, əksər öldürülən qadınların hekayəsində məlum olur ki, o nə vaxtsa qaçıb, amma barışdığı üçün onun sonu ölümlə nəticələnib. Yəni, zorakılığın axırı yoxdur, bunu bilsinlər.